münasibətlər var? Yox, biz onu sizdən keçən dəfə müzakirə eləmişik və keçən dəfəki verişimizə çox maraqlı oldu. İndi İranla nəyə nəzərdə tutursuz ki, korrektdir? Hikmət Hacıyev cənabları getdi, görüşdü. Amma yenə mollalar Azərbaycan əleyhinə danışır. İndi bu molla işi danışmaqdır da. Bu molla hər yerdə danışır. Bu molla əlbəttə, görürsünüz, ali dini rəhbər nə deyir? Meclisçiyan deyir, gedək danışaq, bu deyir. Belə İranda iki başlı bir vəziyyət qalır. Mollaya çox fikir vermək lazımdır. Yaxşı, gələk bizim xarici siyasət kursuna. Bizim xarici siyasət kursumuz yalnız və yalnız Azərbaycanın milli maraqlarına, milli təhlükəsizlik doktrinasına hesablanıb elə aparılmalıdır. Əlbəttə, Azərbaycan hamı ilə çox vektorlu siyasət aparır, aparmağa çalışır. Diplomatik əlaqələr qurur. İndiki məqamda bizə qərblə əməkdaşlığımızı, içindən münasibətlərimizi, buzlarımızı əritmək vaxtıdır və ümid edirəm ki, Azərbaycan dövləti də bununla bağlı atdığı addımlar var və atacaqdır. Qərblə əlaqələrdə buzlar var, Avropa qurumları ilə əlaqələrdə buzlar var, Rusiya ilə buzlar var, İran ilə buzlar var. Yəni buz olmayan kimdir? Buzların olmadığı ölkələr kimdir? Yox, indi dövlətlər arasında buzlar da ola bilər. Buzlar soyuyur da, istiləşir də, əriyir də. Onlar zaman-zaman olur. Dövlətin dostu olmur, dövlətin marağı olur. Döyüşürsən, dalaşırsan, erirsən. Çalışmaq lazımdır, buz olmasın, istiləşmə olsun. Biz Rusiyaya alternativ olan hansı güc mərkəzləri ilə münasibətlər qura bilərik, yaxşılaşdıra bilərik ki, bax, belə məsələlərdə Rusiya bizi təhdid eləyəndə, nə bilim, gündə efirində, bizə hərzə-hədyan danışanda, yəni onlara sığınaq. Bu efirində 30 ildir bizi onsuz da müstəqil olandan sonra deyir, İran da deyir, tarix kitabında da yazır. Burada biz Rus tarixi keçirik. Biz düzəlməliyik, biz hər şeyi düzəltməliyik daxil. Biz Azərbaycanı Rusiyadan qoruyacaq güc yoxdur. Hər dəfə siz deyirsiniz. Mən indi hal-hazırda bir kitab oxuyuram. Tarix elmlər doktoru Professor Cəmil Həsənlinin Azərbaycanın xarici siyasəti 2-ci cild, 20-39-cu il. Ki, bolşeviklər, sən demə, Cəmil müəllimin o kitablarını mütləq oxumaq lazımdır. Azərbaycan aprel işğalı ərəfəsində gedib Londonda Churchill-lə görüşüblər. Və bizdən davru alıb gəlib bizi işğal edir. Yəni, biz təkik. Siz hər dəfə məni danışdırırsınız, hər dəfə deyirsiniz. Ona görə də buzlar əriməlidir. Qərb dünyası, Amerika Birləşmiş Ştatları, Türkiyə ilə olan münasibətlərimizi Məmməd Əmin Rəsulzadənin dediyi kimi iki ayrı dövlət və sıx ittifaq çərçivəsində olmalıdır. Bu var. Hamı ilə. Rusiya ilə də dil tapmaq olur, amma olmur. İranla da dil tapmaq olmur da. Olmayacaqdır. Niyə olmur? Onlar bizə sadəcə balaca qardaş kimi baxırlar, yəni bizim hüquqlarımızı pozmaq məsələsi kontekstindən yanaşırlar, qarşılıqlı əlaqələrə, yoxsa bizi bəlkə bir böyük dövlət kimi görmək istəmirlər, yəni hansı hamısı əsasdır? Var. O dediyi sadaladığı hamısı farklı. Quberniyası kimi baxır. Son zamanlar niyə o Rusiya-İran qızıq atır? Lap qızıqlar. İsrail-Azərbaycan münasibətlərindən bərk narahatdır.